Axşamınız xeyir, hörmətli tamaşaçılar. Bugün nəinki Respublikamızda, Respublikamızdan kənarda da baş verən hadisələrə münasibətimi bildirəcəm və çalışacağım bunu sizlə bölüşüm. Onlardan da ən başlıcası, daha doğrusu mənə belə gəlir ki, hamımıza toxunacaq BMT-nin növbəti sesiyasında Paşinyanın çıxışıdır. Paşinyan seçilən kimi baş nazir və Yerevanda dedi ki, Qarabağ bizimkidir, bizim ayrılmaz hissəmizdir. Öz əzəli torpağımızdır. Bu torpağı biz almışıq. Qan bahasını almışıq. Bunun üstünə müəyyən qədər ötdü, ürəyi soymadı. Moskvada Putinlə görüşəndə eyni sözlərə dedi ki, Qarabağ bizimkidir, vermə fikrimiz də yoxdur. İndi bir sual çıxır ortalığa, meydana bir sual çıxır. Bəs axı, həmin o Putin idi ki, bizə deyirdi bizim mətbuatımız və bizim televizorumuz ki, Rusiya Azərbaycan ərazi bütövlüyünü tanıyır. Biz bunu eşitdik və bunu suskunluqla qəbul edirdik Paşinyanın bu sözünü. Paşinyan bunu ürəyə soymadı, getdi Qarabağda eyni sözləri dedi. Dedi ki, bizdən əvvəlki nəsil bizim Qarabağımızı geri qaytardı və bizim də vəzifəmiz Ermənistanın əzəli torpaqları olan digər torpaqları geri qaytarmaqdır. Məqsəd, məsələ məlumdur ki, hansı torpaqları tutur nəzərdə. Bütün bunlardan sonra bizimkilər yenə bunu qəbul edirlər suskunluqla. Çox sakitlər bunu qəbul edirlər. Və Paşinyanın ürəyi soymadı, getdi BMT-də də bunu çıxış elədi. Dünyanın ən mötəbər kürsüsündə. Fikir verin, mən bunun çıxışını başdan ayağa qədər dinlədim, qulaq asın. Bu çıxışı eləyəndə üz əzaları da bunun əsirdi, hirsindən coşurdu. Elə bil ki, Azərbaycan bunun torpağını işğal eləyib və bu da əlatsız qalıb. Və bu çığıra-çığıra, qışqıra-qışqıra üz əzaları da bunun dartılırdı danışanda. Ki, Qarabağ bizim torpağımızdır, Qarabağı biz əldə eləmişik, Qarabağ bizimkidir və s. və ilaxır. Bizim xarici işlər nazirimiz də, əgər belə demək mümkünsə, əgər belə demək caizsə, o da çıxış elədi. Çox qəribədir, çox sakit, çox təmkinlə. Heç elə bil ki, bu hadisələrin ona aidiyyəti yoxdur. Sanki söhbət gedir Kampuçiyadan, Laosdan, nə bilim, hardan, dünyanın 5-ci, 6-cı dərəcəli ölkələrindən söhbət gedir. Çox sakit çıxış elədi, çox belə aramla çıxış elədi, nə əsəbləşmirdi, nə coşmirdi. Amma halbuki diplomatın, xarici işlər nazirinin ağzından od yağmalıdır, od püskürməlidir. Mən xarici işlər nazirlərinin çıxışlarını oxumuşam, özümdən əvvəl xarici işlər nazirləri deməli, mən bu dünyada olmayanda hələ xarici işlər nazirləri olub. Misal üçün, deyək ki, Solsberri, Antoni Eden, Masauko, Yaponiyanın xarici işlər naziri çox təmkin, belə savadlı diplomat olub. Ondan sonra Mehmet Fuad Köprülü, bunlar Qramıq o qədər savadlı diplomat olmasa da, amma bu Kubada qışqıranda səsə bu Manqolsundan gedib çıxırdı. Bu hikkəsini yeridirdi. Amma bizim xarici işlər naziri elə sakit, aramla danışırdı ki, yəni dərkənar xatirinə, mən danışdım, vəzifəmi icra elədim. Və orada bir söz də dedi ki, 4 qətnamə qəbul olunmuşdu Birləşmiş Millətlər Təşkilatında və bunu dərhal üstündən ötdü. Birisi, bu 4 qətnamə məsələsini mən bir dəfə demişdim, münasibətimi bildirmişdim, bir daha təkrar edirəm. 7-8 il bundan qabaq Ermənistanın xarici işlər naziri Edvard Nalbadyan çıxış eləyəndə demişdi ki, Azərbaycan çox da deyir ki, 4 qətnamə Azərbaycana düzgün bunu çatdırmayıblər bu 4 qətnamənin məzmununu. Bu bir, ikincisi dedi ki, Azərbaycan düzgün başa düşməyib bu 4 qətnamədə nə yazılıbsa. Bu 7-8-də bundan qabaq. Bunun bu sözündən sonra mən bütün o həmin qəbul olunan qətnamələrin hamısını, həm Azərbaycan variantını, həm rus variantını, həm ingilis variantını tutuşdurdum və sözün düzünü deyim ki, burada müəyyən qədər fikir ayrılıqlarına rast gəldim. Tam dəqiq deyildi bunlar. İndi söhbət gedir orijinaldan.
möhürlü orijinalı, möhürlü tərcümə elətdirin və göstərin xalqa, xalq bilsin ki, burada nə yazılıb. Axı, Məmməd Yarov deyə bilərdi ki, ay burada oturan millətlərin nümayəndələri, vaxt var idi axı bu qətnamələr qəbul olunanda, siz axı mənə dəstəkləmişdiniz, bizi dəstəkləmişdiniz, yəni Azərbaycanı. İndi niyə biriniz durub demirsiniz ki, axı 4 qətnamə qəbul olunub? Bunu deyən yoxdur. Bu, biraz mənə şəkkə saldı, şübhəyə düşdüm mən. 4 qətnamə təzədən bir də yenidən başladım, oxudum. Hər variantlarını. Bu dəfə tamam başqa məsələlərlə üzləşdim. Ona görə mənə elə gəlir ki, bu 4 qətnamə ki, biz tez-tez bunu deyirik, bunu tam açmaq lazımdır. Bu 4 qətnamə nələr yazılıb? Ondan başladı, lap açılsın ki, burada nə yazılıb? Fələstinin 11 qətnaməsi keçib BMT-də. Hansı birinə icra olunub? Heç birinə. Və çox aramla danışırdı. Nə əsəbləşmədən, nə coşmadan. Amma halbuki mənim yadıma gəlir ki, Rusça buna deyirlər, Karibiski krizis, o 60-cı illərin əvvəlləri, 50-ci illərin axırlarında BMT-də Xruşov çıxış eləyəndə çəhməsini çıxardıb döymüşdür stolun üstünə. Bir misal var, deyə, ağıllı fikirləşən qədər dəli burada çayı keçdi. SSR-dən ötürü belə qırğına çıxmışdı bu. Hətta Kennedy bunun qabağından qaçdı. Və erməni xislət də belədir, bunu vaxtına yerində oturtmasan, bunu vaxtına başa salmasan, biraz da irəliyəsidir. Təsəvvür edin, bu sözü deyəndən sonra biz dərhal etiraz bildirməliyik. Biz heç nə eləmədik biz. Çox sakitliklə də bunu qəbul elədik. Yaxşı, Paşinyan çıxış eləyir, çıxış eləyir. Bizdən heç olmayıb baş nazir gedib çıxış eləyəkdə orada. O ki, fransız dini bilir, o niyə çıxış eləməyə getmədi? O niyə getmədi? Axı, bu, həmən bu çıxış Məmməd Yarovun səviyyəsində deyildi. Bu, yüksək, necə deyirlər, rang tələb eləyirdi. Bu, bunun səviyyəsi deyildi, yox. Mənim torpağım gedib, mənim namusuma toxunublar, təsəvvür eləyirsiniz. Mən biabır olmuşam dünyada, amma mənə gedir, necə deyirlər, Məmməd Yarov danışır və oradakı deyir ki, Qarabağ bizimkidir, Ermənistan işğalçılıq siyasəti yürüdür. Çünki bilirsiniz nəyə görə? Diplomat dediyim kimi ağzından od püskürməlidir, ürəyində yanğı olmalıdır, od olmalıdır. Təəssüflər ki, od yoxdur bizim diplomatlarda. Birləşmiş Millətlər Təşkilatının Avropa bölməsində mən Azərbaycanın səlahiyyətli nümayəndəsi olmuşam. Və bilirsiniz, hər dəfə mən çıxışdan əvvəl və çıxışdan sonra mən ovuz-ovuz dərman atırdım. Çünki ürəyimin səsini deyirdim, mən partlayırdım axı, bu... Nəyə görə mən erməninin qabağından qaçmalıyam? Nəyə görə biz mübarizə apara bilməyək ermənilərlə? Mən bilirdim ki, erməni dəstəkləyənlər çoxdur. Rusiyadır, Yunanistandır, Hindistandır, Fransadır, ən başlıcası və s. və s. və s. Amma bu döyüşdə, dil döyüşdə mən təklənirdim. Mən mübarizə aparırdım, sözümü deyirdim, gəlib çıxırdıq, necə deyirlər, dil döyüşünə. Mən qışqırırdım, ağzımdan od püskürürdü. Amma hiss edirdim ki, təklənirəm mən. Hiss edirdim ki, mən təklənirəm. Siz təsəvvür edin, mən bu barədə mən Bakıya yazmışdım dəfələrlə. Təkrarçılığa yol verilməsin. Bir daha mən demək istəyirəm ki, mən görürdüm ki, məlumat axını var. Küllü miqdarda məlumat axını var. Məlumat gedir. Mən özümdən əvvəl işləyən qadının bütün, məndən əvvəl bir qadın işləmişdi orada. Daha doğrusu təhkim olunmuşdu, mən təyin olunmuşdum. Mən gəldim bu iş təhvil alanda işləri, bu qadının həyat yoldaşı erməni idi, anası erməni idi və Azərbaycanı təmsil eləyirdi. Fikir verirsiniz? Mən bunun işləri təhvil alandan sonra mən bu bütün telefon borclarını gördüm. 8 mindən çox telefon borcları var idi. Mən bu borcları götürdüm, hamısını yoxladım. Gördüm, bütün bu telefon borcları Moskvanın deməli, Təhlükəsizlik Nazirliyi ilə və bir də Rusiyanın Xarici İşlər Nazirliyi ilə necə deyərlər, telefon danışıqlarıdır. Mən bunları topladım, 8 mindən çox telefon danışıqlarını topladım və gəldim. Gəldim Bakıya, lazım yerdə məlumat verdim. Dedim ki, Azərbaycanı təmsil eləyən adam, Azərbaycan təmsil eləyib adam 2 ilə qədər. Bu, necə oldu ki, bu Moskvanın Xarici İşlər Naziri ilə, özür istəyirəm, Rusiyanın Xarici İşlər Naziri ilə, Rusiyanın Təhlükəsiz Naziri ilə nəyi bölüşə bilirdilər bunlar? Nəyi bölüşmürdülər? Axı, buna bu
İxtiyarı kim verib ki, bu telefonla danışsın? Mənə bir kəlmə söz dedilər. Biz səni nəyə göndərmişik ora? Cəmadın telefon danışını qulaq asmağa, yoxsa işləməyə? Dedim ki, mən səfirəm. Özdə Sovet devrindən yetişmiş, xarici ölkədə işləmiş bir adamam. Mən açıq danışıram. Səfirliyin də birbaşa vəzifəsi heç olmaya bir 70-75% kəşfədi xarakter daşıyır. Mən bilməsəm ki, məlumat axına hardan da, məlumat hardan sizi, mən işləyə bilmərəm. Təsəvvür edin ki, məni borcu çıxartdılar ki, biz səni göndərmişik, səfir kimi işləməyə, cəmadın telefon danışına qulaq asmağa göndərməmişik. Və belə məlumat axını olurdu. Və bunun da müqabilində mən görürdüm ki, nə qarıramsə, neyin eləmsə, hər bir məlumatlar artıq əvvəlcədən hazırlanmış şəkildə Ermənistan tərəfində idi. Ona görə məcbur idim, özüm yığım, özüm, necə deyirlər, heç kimi inanmayayım. O vaxtdan inanmamaq bugünə qədər davam eləyir. Mən heç kim üzərinə kölgə salmıram, salıcaq, məsələn demək istəyirəm ki, səfir göndər, yoxlamaq lazımdır. Bizim hindik şəraitdə, 7 arxa dönə nə qədər yoxlamaq lazımdır. Xarici İşlər Naziri, Xarici Naziri Mavini təyin olunanı 7 arxa dönə nə qədər yoxlamaq lazımdır. Putin getdi Ermənistana. Və fikir verdiniz, mən bir məsələni deyim sizə. Onu orada kim qarşıladı aeroportda, havalimanında? Şavoş Kaçaryan. Şavoş Kaçaryan kimdir? Ermənistan Xarici İşlər Nazirinin mavini. Təsəvvür eləyin, Putin gəlir, o Putin ki, həməşə Ermənistanı silahlandırır. Ermənistanlar da bunu saya salmırlar. Bu gəldi, çıxdı Ermənistana. Və Putini nə baş naziri qarşılamadı, nə baş naziri mavinləri qarşılamadı, nə deputatlardan heç kim getmədi, nə ondan sonra Xarici İşlər Naziri getmədi. Bunu getdi qarşıda Xarici İşlər Nazirinin mavini Şavoş Kaçaryan. Bu yaşlı bir adamdır, 71-72 yaşı var. Düşmən də olsa deməliyəm, savadlı diplomatdır. Mən bir-birimizi çoxdan tanıyırıq, bir 4-5 dəfədə mübahisəmiz olub, möhkəm mübahisəmiz olub bu adamla. Bir qədər haşiyə çıxmaq istəyirəm. Bir dəfə bir məclisdə oturmuşduq biz. Elə salınmışdı ki, bizim oturacağımız yerlər. Şavoş Kaçaryanla üzbəüz oturmuşdum. O zaman belə bir söz oldu. Bu badəni qaldırdı. Dedi ki, özə mənə vaqab deyir. Vaqab bunu sənin sağlığını içirəm. Amma sənə nifrət eləyirəm. Və çox təəccüblüdür. Azərbaycanlı və millətçi bu sözü mənə dedi. Və mənim sağlığım adam içdi. Ondan sonra növbəti, necə deyirlər, sağlıqlardan biri mənimki idi. Mən də dedim ki, mən amma bütün erməni xalqa nifrət edirəm. O cümlədən sənə qat-qat nifrət edirəm. Və bu bağdanı qaldırıram. Qarabağda döyüşən bütün sağ qalan Azərbaycanlıların sağlığına. Fikir verirsiniz, bu Şavoş Kaçaryan dəfələrlə Azərbaycana hücumlar eləyir. Rusiyaya dəfələrlə hücumlar eləyir. Və bugün də gəlib Putin gələndə bunu qarşılamağa ancaq bu gəlir. Və Putinlə bir neçə saatlıq gəlib. Bir neçə saatlıq gəlməsinə baxmayaraq, zirehli maşında gəlib. Zirehli maşında. Demə, ermənilərdən bu qədər qorxurlar bunlar. Siz təsəvvür edin ki, Bush çıxış eləyəndə Bush-a çəhmə atmışdılar ermənilər. Üstünlər bunu ötdülər. Saakashvili'nin yanında olanda buna suiqəst hazırlamışdılar. Bunu da üstünə ötdülər. Bush. Buna da suiqəst hazırlamışlar. Bunu da üstünə ötdülər. Amma bunun elədiklərini, ermənin elədiklərinin yüzdə birini biz eləsiydik. Bizim digər də tərbiyəsizdirlər, əxlaqsızdırlar. Nə bilim, bunlarda elementar mədəniyyət çatmır. O Şavaş Kaçaryan söhbətlərinin birinə qayıtdı mənə bir söz dedi. Dedi ki, çox istəyərdik ki, sənin kimi bizim Ermənistanda bir səfirimiz olsun. Diplomatımız olsun sənin kimi. Sən necə deyərlər? Biz bilirdik, neyin yerdik səndən ötürü. Və bu Şavoş Kaçaryan. Mən Ermənistanın ümumiyyətlə xarici işlərinin diplomatlarının bir çoxuna əlaqəm var. Çoxuna bir yerdə işləmişəm, Sovet devrindən işləmişəm bir yerdə. İranda işləmişəm bir müddət, Əfqanistanda bir müddət olmuşuq. Daha doğrusu sonra İsveçrədə, belə büyünə qədər də, indiyə qədər, daha doğrusu son vaxtlara qədər əlaqələrim olub. Bilirəm ki, kim ki nə havı ilə nəfəs alır və bilirəm ki, bu diplomatların hamısı, necə deyərlər, son dərəcə bizə qarşı qan içən, bizə qarşı bizi görən gözləri olmayan, hətta məni versinlər bunların əlinə, məni parçalayarlar bunlar.
növbəti məsələyə keçmək istəyirəm. Növbəti məsələ bu qazilər məsələsidir. Bilirsiniz, müxtəlif qəzetlər, müxtəlif qəzetlər deyəndə ki, bir-iki qəzetimiz var da fəaliyyət göstərən. Onlar, ondan sonra televiziya kanalları, hamısı bir sözdür ki, güya bunlar saxta qazilərdirlər, saxta şikəstlərdirlər. Mən başa düşə bilmirəm, bir baxdıq, hamımızda gördük. Bu saxta olmaqdan ötürü öz əyağını özü kəsib, yoxsa nəsə eləyib özünə. Axı, bunların içində doğrudan mı bir nəfər düz danışan yoxdur? Doğrudan bir nəfər haqlı yoxdur? Axı, bunlar vətən yolunda sağlamlıqlarını itiriblər. Və bunlar da bilirlər ki, bu polislər ki, durublar orada, bunlar əyaqları yoxdur, bir əyaqla gəliblər. İtələsən, bunlar yıxılarlar dərhal. Sən gücü nəyə görə bunlara göstərirsən? Doğrudan mı bunlar bu qədər qanunçu işlər görürlər? Amma 2 milyon yarma saat taxan qanun iş görür. Villa dikdirən qanun iş görür. İspaniyada istirahat edən qanun iş görür. Hamısı qanun iş görürlər, villa dikdirənlər, nə bilim, biri deyir, 200 dənə evin və sata bilmərəm, bunlar hamısı qanunu işləyirlər. Amma bu, kim ki kasıbdır, kim ki vəzifəsi yoxdur, bunlar qanunsuzdurlar. Bunlar nə qarşısında qanunsuz olasıdır. Qanun ancaq kasıbları və vəzifələrin boynuna biçilib. Kimin ki, deməli, vəzifəsi var, kimin ki, deməli, maddi cəhdi imkanlıdır, qanun bunun tərəfindədir. Bəli. Belədir. Doğrudan mı bu qazı? Əvvəlcə bu polis, bilirsiniz, son hədd olmalıydı. Polisə qədər bura getməyə də çıxıb, buraların qarşısına çıxış etməlidir. Övnə Abdullayev danışmalıydı, söz deməkdir, yoxsa şəninə kəsir gəlir bunun. Yoxsa bunu özünü layiq bilmir bunlara ki, bunlar kimlərdirlər, mən gedim bunlarla danışım. Qoçuları göndərirsən sən. Bunlar vətən yolunda itiriblər, sağlamlıqdan itiriblər. İndi ola bilsin ki, biri, ikisi bək yalan deyir, neyinir, yalan deməyə də məcbur eləmişsiniz siz bunları. Bu istəyən, hamı insandır, hamı yaşamaq istəyir. Doğrudan mı bunların balaca bir saha götürüb, orada ev dikməyə, başlarını salmağa bir koma istəmirlər? Yox, bunların layiq döyürlər buna. Ancaq villa titirməlisiniz siz. Onsuz da qaytararsınız bütün villalarınızı. Bir dəfə mən demişdim, qaytaracaqsınız ala bildiyiniz qədər, yiyə bildiyiniz qədər. Hamısını verəsiniz onsuz da siz. Qazilərlə bu cür rəftar eləməzlər. Mən yadıma gəlir ki, bir dəfə, bir iki il bundan qabaq deyəsən, idmançıların pulunu kəsmişdilər və verməmişdilər. İdmançılar yığışmışdılar. Bir polis bunları yaxınlaşa bilmirdi. Çünki bunlar qolu zorlu idilər. Bir də hər polis yaxınlaşa, 4-5 polisin cavabını verən bir adam var orada. Allah bunu götürməz. Sonrakı məsələni mən keçirəm mitinq məsələsinə. Bilirsiniz, mən 4-5 ölkənin çıxmaq şərtilə, 4-5 deyə 7-8 ölkənin çıxmaq şərtilə, dünyanın bütün ölkələrində olmuşam, mitingin nə olduğunu mən elə gəlir ki, mən sizdən daha yaxşı bilirəm. Və mən heç vaxt görməmişəm ki, miting şəhərdən kənarda olunsun. Miting şəhərin mərkəzində olur. Həməşə. İcazəli miting və icazəsiz miting. Bu nə deməkdir? İcazə verin, sizdən narazı olmağımı rəsmi şəkildə bildirim. Və sonra da deyirlər ki, güya, xalqın asayişini pozurlar, rahatlığını pozurlar. İndi bu sual olunur. Bu formula keçirəndə siz cəmadı vəhşi heyvan kimi kritikanın arxasına salanda cəmadın asayişi pozulmur 2-3 ay. Küsən ortasına tabuta bənzər betonlara qoyanda cəmadın asayişi pozulmur. Və indi nə oldu? 2 saat miting eləməklə cəmadın əhalinin demə, sakitliyi pozulur. Heç olmaya ayrı bəhanə tapın deyin də. Onsu da məsələ məlumdur, qorxmaqdan qorxursunuz. Amma yadınızda qalsın, eh, bu gün hakimiyyətə oturanlar, axı siz hakimiyyətə gəlmişsiniz. Meydanda şəhərin mərkəzində keçirilən mitinglərin hesabına, azadlıq meydanında keçirilən mitinglərin hesabına siz gəlmişsiniz. Bizdə belə bir misal var, deyir ki, hazıra nazir gələnlər, bax, bu bizim ancaq millətimizə aiddir. Siz axı hazıra nazir gəlmişsiniz, heç bir nazir meydanda olmamışdı axı. O meydanda olanlar, Qarabağda döyüşənlər bugün qapı dalındadırlar.
Amma siz hər şey hazıra nazir gəlmişsiniz və siz əhalinin sakitini fikirləşmirsiniz, öz kreslonunuzu fikirləşirsiniz ki, birdən əhali əyə qalxa bilə, kreslonu itirərəm mən. Bundan ehtiyat edirsiniz siz. Miting belə gedirsə, bir azdan miting eləyirsiniz ələtdə, sonra da eləyirsiniz mərəzədə, sonra da nə bilim, Gürcüstan sərhəddində, orada burada elətdirərsiniz mitingləri, belə gedirsə əgər. Sonra mən bir sözüm var bu xalqa, hər dəfə baxıram sosial şəbəkələrə. Deyirlər ki, məktubu göndərmişəm, telegram göndərmişəm, hara göndərmişəm, nə göndərmişəm. Bir siz telegramma, məktub yazmayın heç kimə. Buna deyirlər, yeni açılıb, poçtovi biznes. Gündə minlərlə məktub yazılır. Gündə də minlərlə məktubları aparıb yandırırlar, oxumurlar. Və hər məktuba da ən azı 30-40 manat pul verirsiniz. Elə bilir ki, pulu yandırın ora göndərincə, kiməsə şikayət eləyincə. Heç kim, heç kimin yazısını oxumur. Mən baxıram sosial şəbəkələrə, deyirlər ki, 5 dənə məktub yazmışam, 10 dənə məktub yazmışam. Məktubların heç kim, heç birini oxumurlar. Qucaq-qucaq götürüb apab yandırırlar. Yadınızda qalsın. Siz pulu çölə atırsınız, ağzınızdan, boğazınızdan kəsirsiniz. Kiməsə yazırsınız məktub, kiməsə neysə deyirsiniz. Oxuyan yoxdur bunları. Lazım olanlar deyirlər, filan məktubu yaz, ver mənə, mən oxuyum. Və budur məsələ. Oxuyum yox, yəni əncam qılın, desinlər ki, mən nəsə elədim sizdən ötürü. Bir məsələ də mən demək istəyirəm. Mən bayaq dedim sizə ki, bu məlumat axını, bilirsiniz. Mən bunu demək istəmirdim, axı da məcburiyyət qarşısında qalıb deyirəm sizə. Mən Belarusiyada səfir işləyəndə, mən gedəndə gördüm ki, bir torpaq sahası ayırıblar bizə. Burada səfirlik tikilməlidir. O zaman mən etirazımı bildirdim. Birisi nəyə görə? Səfirlər də iki gürdür. Peşəkar diplomatlar və bir də səfirliyə obyekt kimi baxan diplomatlar, səfirlər. Bu diplomatiya bir dəfə mən çıxışımda demişdim, mənim qanımdadır. Mən yaş təsəvvür edə bilmərəm həyatım diplomatiyasız. Mən bütün sutkanı necə edirlər, 25 saatini mən diplomatiya kitab oxuyuram, gündəli hadisələri izləyirəm. Mən o zaman məsələ qaldırdım, dedim ki, bu ərazidə səfirlik tikilə bilməz. Ona görə yazılmamış bir qanun var. Coğrafi ərazilərdə yan-yana olan ölkələr üçüncü ölkədə səfirliyi yan-yana tikə bilməzlər. Bu qanundur. Bu qanuna ham əməl eləyir, bu yazılmamış qanuna. Məsələ bundadır ki, həmən ərazi ki, mənə ayrı burada səfirliyi tikirdilər, bunun da 50 metrliyində İranın səfirliyi yerləşirdi. Və mənim bütün məlumatım da, informasiyam da hamısı müasir cihazlar vasitəsilə İran kəşfiyyatının əlində olasıydı. Mən dəfələrlə səsimi çıxardım, dedim, mən istəmirəm bu sahəni. Bu sahəni olmaz mənə, səfirliyi üçün yararsız bir sahədir. Və təsəvvür edin, bu azmış kimi mənim səfirliyimdən bir 2 metr yarım aralda da hotel tikilirdi. Hotel də tikən İran ermənisi idi, Minasyan. Demək təsəvvür edin ki, mənim qəbul otağım, daha doğrusu iş otağım daha doğrusu, yeri düşür İran səfirliyinə, görüş otağım düşür həmin bu İran ermənisinin tikdiyi hotelə. Deməli, mən nə iş görsəm, nə inəsəm, hamısı olur bu İran və Ermənistan kəşfiyyatının əlində. Təsəvvür edin ki, mən 6 il mübarizə apardım, dedim, mən istəmirəm bu torpağı. Bu sahəb yararsızdır, səfriyə yararsızdır. Doğrudan mı siz bilmirsiniz ki, mən neynəsəm bunlar xəbər tutasıdırlar? Bir tərəfin deməli İran ermənisidir, 2 metr yarım, bir dəhliz gedirdi. Bir də 50 metr aralı da İran səfirliyi. Axı, belə mümkün olmaz, axı, belə işləmək mümkün deyil. Hər səfirliyin də özünə xəbər gətirən olur, məlumat gətirən olur. Mən məcburiyyət qarşısında qalırdım 25 dərəcə, 30 dərəcə şaxtada mən maşında da görüşmürdüm. Bağda, parkda, bulvarda görüşürdüm ki, necə deyərlər, qulaq asan olmasın. Bir sahəni deyirdim, başqa yerdə görüşürdüm, başqa yerdə, ayrı yerdə mən görüşürdüm. Çünki bildim ki, otağımda qəbul edə bilmərəm. Yadında bir məsələ qalsın, bu çox vacib məsələdir. Deyir ki, xəbərçiləri heç kim sevmir, amma bunlarsız da işləmək mümkün deyil. Bu deyilmiş sözdür. Hər səfirin də öz xəbər gətirən olur. Bu sözsüz ki, müəyyən məbləğ əsasında. Mən də işləyirdim, bunlardan məlumat toplayırdım, yazırdım Bakıya. Deyirdim ki, axı, mən nə eləyirəmsə, hamısını xəbər tuturlar. Hamısını artıq, necə deyirlər, Ermənistan səfirliyi xəbər tutur.
İran səfirliyi xəbər tutur. Axı, belə davam eləyə bilməz. Mənə qulaq asmadı. 6 il mübarizə elədim. 6 ildə də mən elə belə də qaldı, təhvil verdim, gəldim. Təsəvvür edirsiniz, bax, belə məsələlər çıxır ortalığa, biz sonra deyirik ki, mübarizə apara bilmirik. Bu qəsdən elə olunmuşdur, yoxsa bu, necə deyərlər, düşüncəsizlikdən olunur bunlar. Əgər düşüncəsizlikdəndirsə, axı, düşünən başlar var axı. Niyə buna qulaq asmırsınız? Belə məsələlər çoxdur, belə misalların sayını minlərlə artıra bilərəm mən. Səfirlik gizli deyil, mən necə edirlər, açıq aydın deyirəm, bu müəyyən qədər kəşfədə xarakter daşıyır. Bütün məlumatlar əlu eləməlisən sən, örgənməlisən. Səfir örgənməsə işləyə bilməz, səfir araq, çaxır alvaya eləsə, onu da örgənə bilməz. Mən səfirlər tanıyıram ki, bizim səfirlər, mən səfirlərin üzərinə kölgə salmıram. Nə işlə məşğul olur, Allah bilir. Sözümü bir məsələ ilə bitirmək istəyirəm. Dəfələrlə biz deyirik Qarabağ məsələsini. Qarabağ məsələsi bu yerişlə alınmayasıdır. Ala bilməyəsiyik. Hər dəfə görüşürük, söhbətlər, danışıqlar və söhbətlər. İnandıram, bütün dünya gülür bəlkə də bizə. Bu qədər danışıq olmaz. 25-26 il ateşkəs olmaz, bu gülüncüdür. Heç olmuyor, oturun, oxuyun, bu kitabları oxuyun, baxın, görün, nə hadisələr baş verir dünyada. Belə şey ola bilməz axı. Bu yerişlə ki, biz gedirik, bu sakit ki, aranla ki, danışıqla biz gedirik, Qarabağı ala bilməyəsiyik. Amma nədən ehtiyat edirik? Nəyə görə erməninin qabağından biz qaçırıq, mən indi kim bunu bilmirəm. Daha doğrusu, bilməyini bilirəm, amma bilmək istəmirəm. Unutmaq istəyirəm. Paşinyanın o boyda bəyanlanmələrdən birinə cavab verməmişik biz. Hikkəsin yer etdi, bir qaldı çıxıb Marsda sözünü desin. Dünyanın ən möhtəbər kürsüsündən bu sözü dedi. Bizə siz bir sözü deyirdiniz ki, dünyanın filan xalqı Azərbaycan ərazi bütövlüyünü tanıyır, bu bir. İkincisi, Qarabağ münaqişəsinin dingi olunan həllin tərəfdarıdırlar. Bu ölkədən soruşan lazımdır. Bilirsiniz, Qarabağ harada yerləşir. Bütün dünya xalqlarına hər birindən 4-5 dəfə dövrə vurub, artıq o prezidentlər çoxdan ölüb gediblər. Yenə onların yerinə gələnlərin ağzından bu sözü biz çıxardırıq. Dinc yolla həllinin tərəfdarıdırlar, ərazi bütövlüyünü tanıyırlar. Nətər mən ərazi bütövlüyünü tanınır ki, Paşinyan sübut elədi ki, yalan sözdür bu. Heç kim sizin ərazi bütövlüyünüzü tanımır. Dünyanın ən möhtəbər kürsüsündən, Birləşmiş Millətlər Təşkilatından bu adam çıxış elədi və bu sözü dedi. Mən nəyə görə deyirəm? Mən də Birləşmiş Millətlər Təşkilatının Avropa bölməsində Azərbaycan nümayəndəsi işləmişəm, səlahiyyətli. Bayaq dediyim kimi, ovuz-ovuz dərman atırdım hər çıxışdan əvvəl, hər çıxışdan sonra. Nələr eləmişəmsə, vaxt gələr arxiv araşdırırlar, oxunar və bilinər ki, Vahabzada nə işlər görüb orada. Mən nəsə eləmişəm, millətimdən ötürü. Millətlə minnət qoymuram, mənim, necə deyərlər, axırıncı nəfəsimə qədər mən çalışmağa hazıram millətimdən ötürü. Mən nələr eləmişəmsə, vaxt gələr araşdırırlar. Mən bu dünyada olaram, olmaramsa, nə zamansa Xarici İşlər Nazirliyinin arxivi araşdırılmalıdır və bilinməlidir kim nə işlər görüb, hansı səfir nə işlər görüb, hansı diplomat nə işlər görüb. Mən 2-3 vacib məsələni keçirmişim. İndi burada desəm də sizə aydın olmaz. Çox məsələləri mən yetişdirmişəm, çox məsələləri mən irəli sürmüşəm, sözümü keçirə bilmişəm və bununla da mən deyə bilmərəm ki, fəxirə, mən millətimə qarşı olan, sevgimin qarşısında elədiklərim heç iynə ucu boyda deyil. Deyəcəklərim bu qədər, gecəniz xeyrə qalsın.